Müsahibim Azerbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun direktoru Profesör Ramiz Məmmədovdur. Urmiya gölünün qurumasının əsas səbəbləri nədir? Urmiya gölünün qurumasının iki əsas səbəbi var. Ümumi şəkildə deyirəm. Biri təbii amildir, o biri isə antropogen amildir. Təbii amil özünü göstərir. O hövzəyə, yəni göl axan suların, çayların sularının miqdarının azalmasında və səthdə düşən yağıntının miqdarının yenə də azalmasında, səthdən buxarlanmanın çoxalmasında. Bu demək təbii amillərdir. Bayaq dediyim ikinci amil antropogen amil insan fəaliyyəti ilə əlaqədardır. Belə ki, birinci növbədə insan fəaliyyəti göl axan çayların üzərində müxtəlif demək dambalar, barajlar, su ayrıcıları tikiblər və bunu kənd təsərrüfatında istifadə edirlər. Demək gölə həmin çaylar əvvəlki qədər su vermir. Digər tərəfdən ətrafında yerləşmiş demək kənd təsərrüfatı ərazilərində 30 min indi mənə oranın nümayəndəsi deyir, nə 30 min, ondan 5 dəfə çox quyular qazılıbdır. O quyulardan sular sorulur, onlar da kənd təsərrüfatına istifadə olunur. Yəni bax insan öz fəaliyyəti ilə təbiətdə də yəni azalma, bu iki amil birdən-birə gölə axan, gölə gələn suyun miqdarını azaltdı və nəticədə səviyyə sürətlə aşağı düşməyə başladı. İnsan faktoru gölün qurumasında nə qədər realdır? Yəni, əgər gölün qurumasının səbəbinin 30% təbii amildirsə də, 70% bəlkə də ondan çoxu insanın günahıdır, insanın boynuna düşür. Antropogen amildən əlaqədardır. İnsan faktorunu gölün qurumasından kənarlaşdırmaq üçün hökumətlər, beynəlxalq təşkilatlar nə iş görməlidir? Bilirsinizmi, burada əvvələ başqa cür başlamaq lazımdır. Birinci, o siz deyən kimi, yəni ətrafında yaşayan insan haqqında bir fəaliyyət tətbiq eləməkdən əvvələ bir proqram tərtib eləmək lazımdır, gölün özünü necə xilas eləmək. Və onun proqramına uyğun olaraq hərəkət eləmək olar. Məsələn, kənd təsərrüfatı ətrafında yaşayan əhali üçün birinci təklif ola bilər ki, kənd təsərrüfatının növü dəyişilsin. Məsələn, mən bayaq məruzəmdə göstərdim ki, elə yerlər var, pambıq əkirlər. Yəni, orada elə kənd təsərrüfatından istifadə eləmək olar ki, orada sudan az istifadə olunur. İkinci, texnologiyanı dəyişdirmək lazımdır. Yəni, bu suvarma üsulundan onun hövzəsində kənd təsərrüfatı inkişaf elətdirmək özü mümkündür. Üstəlik, gölün özünü də məhv edirlər. Yəni, yeni texnologiya. Üçüncü, insanlar özü bir qabaqlayıcı ekoloji tədbirlər görməlidir. Və bu komplekslər, tədbirlər sayəsində müəyyən nəticə gəlib çıxmaq olar. Müəyyən bəyanatlarda qeyd edilir ki, gölün xilası üçün Araz çayının suyunun ora axıdılması və yaxud Xəzər dənizindən suyun axıdılması məsələləri gündəlikdədir. Bu nə qədər realdır elmi cəhətdən? Demək doğru deyirsiniz, gündəlikdə belə bir məsələ var, hələ dəyərdim mən masanın üstündədir. O birinci dediyiniz xüsusən Arazdan suyun götürülməsi və müəyyən işlər də görülüb artıq. Yəni ilk olaraq məsələ relief öyrəniblər ki, su hansı yerlərdən keçəcəkdir, yəni bunun hamısı layihənin hissələridir. Fikirləşirəm ki, Arazdan suyu götürmək, demək, trans-səhrət çaylarının sularının idarə olunması baxımından beynəlxalq hüquqlara ziddir birincisi. Ona görə ki, onun üçün gərək mütləq Azərbaycanın razılığı olsun. İkinci, hələ məlum deyil ki, bu məsələni həll eləyə biləcəkmi? Yəni, Urmiya gölünü xilas eləyə biləcəkmi? Amma 100% bilirəm ki, Araza mənfi təsir göstərəcək. Ona görə ki, Arazın illik su həcmi cəmi 6 kub kilometrdir. Oraya isə 1.5 götürəndə burada artıq ekosistem məhv ola bilər. O ölü axım deyirlər. Suyun miqdarı o qədər azala bilər ki, gəlib axırda ölüm axıma çıxar. Yəni, məlumdur, Urmiyanı xilas edəcəyə yox, amma Arazı öldürə bilərik. Və üstəlik bundan əlavə də ayrı başqa şey var. Əhalinin fikrində nəzər almaq lazımdır. Məsələ, o ərazidə yaşayanlar istəyirlərsə bunu, amma ondan şərqdə yaşayan Ərdəbil cəmadı bu layihənin narazılıqları var. Artıq piketlər keçiriblər, nümayişlər eləyiblər. Onlar da istəmirlər bunu. Təbii ki, təbiət hadisəsi təklikdə baş vermir. Amma Urmiya gölünün ətrafında Seyvan gölü var, sonra deyək Ölü dənizi var, Aral gölü var idi, qurudu, Xəzər var. Buralarda vəziyyət necədir? Quruma prosesi gedirmi? Demək, ya birincisi ilə Sevanı deyək, təqribən bir 15 il bundan əvvəl Sevan məhv olurdu.
Yadınıza gelmir mi? Arpanı soyunu döndürdüler oraya Ermeniler. Kaldırdılar Şevan Gölü'nün seviyesini. Yani hemen problem orada da kalkmıştı. İntihası eğer biz gelsek Ölü Deniz'e, Ölü Deniz insanın hele şuurunu inkişaf edemediği bir vaktiydi. O zaman eleyipler onu Ölü Deniz'e, onu da insanlar eleyipler. Ama bugün vaziyet necədir? O mənfi tarafa değişmir. Diğer misal Aral bu sırf insanın faaliyetinin nəticəsidir, Qaraqumun nəticəsidir, Sarıqamışın nəticəsidir, Amlı Sırdəryanın nəticəsidir, hansı ki qabağını kəsildi, sular gelip çatmadı Arala. Gölün xilası nədən keçir? Necə xilas etmək olar gölü? Gölün xilası bayaq dediğim şey. Birinci insan faaliyyətinin nizamlanmasıdır. Məsələn, mənim bayağı orada çıxışımda dedim, aspirantım təkliflər hazırlayıb, kompleks tədbirlər. Onlardan kənd təsərrüfatı, bayağı dediğim kimi, kənd təsərrüfatının övünün dəyişməsi, yeni texnologiyaların istifadə olunması, zonalaşdırılması, ekoloji zonalaşdırılması ki, harda hansı fəaliyyət eləmək olar, ümumiyyətcə qabaqlayıcı ekoloji tədbirlərin görməsi. Yəni, bu kompleks ola bilər, bilirsiniz mi? Bir də ki, əgər maliyyə imkanı versə, başqa imkan versə, mesela Xəzərdən su aparmasını mən məqbul sayıram. Ona görə ki, Xəzər dənizinin sularının həzmi 79 min kub kilometrdir. Onlara isə 1,4 kub kilometr. O elə təsir olunmaz Xəzər əkosisteminə.